axtarışlar birinci növbədədir bizim üçün. 15-ci mövsümdə hələ də axtardığımız Rasim Xankişiyevdir. Qeyd edim ki, Rasim Xankişiyev İmişlidə itkin düşüb və 9 ayı keçdi, hələ də Rasim axtarılır. Çox təəssüf hissi ilə bu ağrılı anı sizə deyim ki, bir ana üçün olduqca ağır və çətindir övladından 9 ay ayrı qalmaq. Aygül üçün nə qədər ağır olduğunu övlad itkisi yaşayan analar bilər. Və ən böyük arzum bu həsrətin bitməsidir. Ən böyük arzum Aygülün Rasimdən xəbər almasıdır. Və bütün itkinlər, anaların gözləri yolda yığışsın. Rasimin anası Aygülün timsalında. Xatırlayırsınız, Tovuzda 3 nəfər, səhv etmirəmsə, batmışdı. Kürdə, bəli, gələrkən, yeyib içməkdən belə deyək, gələrkən maşının içərisində 2 nəfər tapılmamışdı, axtarışı gedirdi. Və qeyd eləyim ki, həmən şəxslər də tapılıbdı. Onlar, amma düzdür, cansız bədənləri də olsa, ən azından anaların gözü yollardan yığılıbdı. Artıq bilir ki, balasını harda ağlamalıdır və balasının bir məzarı var, onun məzarı üstünə gedib ağlayır. Artıq o analar, o ərşə çəkilmiş yuxular ki vardı, rahatlıq, narahatlıq ki vardı, indi artıq yer bəlli, ünvan bəllidir. Və o iki balamız da, qardaşımız da nəhayət ki tapıldı və bilirsiniz ki, onlar gəlib bizə müraciət eləmişdi. Dəyərli millət vəkilimiz Arzu bəyə də özlərin təşəkkürümü bildirirəm. O da müraciətlər elədi, əlindən gələn kömək elədi. Yaxşılığı heç vaxt unutmamalıdır insanlar. Yaxşılığı unutmayın. Çünki yaxşılığı unudacaqsınız, sizin də yaxşılığınız unudulacaqdır. Yəni, bu bumerangdır, həyat bumerangdır. Mənim dediyim sözü heç vaxt unutmayın. Hər şey qarşılıqlıdır. Etməyin, sizə qarşı nəsə etməsinlər. Çünki edəcəksiniz, ediləcək. Siz olmasanız da balanıza. Balalar da yazıqdır da, günahsızdır. Qonaqlarımız var. Çox gözəl söz. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal Şəmşətli bizimlə birlikdədir. Uzun müddət Türkiyə-Ankara Qazi Xəstəxanasının nevrologiya şöbəsində çalışan Türk Nevroloji Dərnəyinin üzvü, dəyərli nevropatoloqumuz Jalixan Qarayeva bizimlə birlikdədir. Bizim dəyərli cərrah endokrinoloqumuz Xəqani Həsənov bizimlə birlikdədir. Elmir Əkbər bizimlə birlikdədir. Dəyərli psixoloqumuz, həmkarım Zülfiyə Əbülfəz bizimlə birlikdədir və əziz tamaşaçılar, biz başladıq. Bilirəm ki, hər kəs Günelin xəbərini gözləyir. Çünki 24 ildən sonra Günel anası ilə üz-üzə gəlmək istəyir. Düzdür, Günel. Əgər sənə desəm ki, anam buradadır, nə dəyişəcək həyatında Günel? Çox şey. Bəli. Məsələn? Ən xoşbəxt insan olaram. Mən əgər xoşbəxt deyildim, bir balam var axı. Olsun. Ailəmin olmalı. Anamın yanında olmalı. Günel, sən artıq uşaq deyəsən ki, sən artıq özün anasan. Yəni, mənim deməyim odur ki, sənin ən çarəsiz
zamanında seni yalnız başına hayatın o belediye acımasız hayatın ağuşuna atan ananın yanında yine hoşbaxt olasın. Gec deyil hələ də. Gec deyil hələ də. Yeni qoşulan tamaşaçılar üçün. Sakin gölləri. Günel kimdir? Günel kimi axtarırdı və izləyə qısa xatırlar. Adım Günel'dir, anam axtarıram. Yəni, anam haqda heç bir məlumatım yoxdur mən. Bilmirəm kimdir, nəçidir, şəkilini belə görməmişəm. Evdə soruşdum, demədilər, heç kim demədi, dandılar. Sonra bir bibim var, sağ olsun, o hər şeyi başa saldı ki, yəni, belədir də. Yəni, atan ananın ayrılıb, anan sən 6 aylıq bizim yanımızda qoyub gedib. Nənəm deyirdi ki, atan, hər vaxtsa ananla danışsan, ananı tapsan, yəni, məndən danışmadan məni sil. Ana həsrətinə son qoymaq istəyirəm. Bir gün olsun, bir saat olsun, amma bitsin də, yəni, bitsin. Mənim üçün maraqlıdır ki, mənim otağımda niyə əsirdin ki, atam gələcək? Amma mənim tam səmimidir Günəl. Sədəcə istəmirin anam axtarım. Bir əmin. O əmin bilirmi ki, sən ananı axtarırsan? Bilmir. Hamıdan gizlin. Nənəmin yanında qalırdım. Yəni, atam ailə qurandan sonra da orada qalmışam. Atan gəlib götürmədi mi? Atanın həyat yoldaşı bildimi ki, onun bir qızı var? Bilirdi, bəli. Yəni, heç dedimi ki, gəl, kömək eləyim sənə, tap ananı. Çünki o da bir anadır. Gəlmişdi, uşaqları olmuşdu. Yox, heç o demədir. Yaxşı, neçə uşağı var atanın? İki dənə. Kimlə denəndə? Oğlan, qız? Bir oğlu var, bir də qızı. Yaxşı, ananı necə xəyal edirsən? Çünki bir şəkli belə yoxdur. Zəhmətkeş bir insan kimi xəyal edirəm, çünki deyilənlərin heç birini inanmıram. Nə deyirdi ki? Yaxşı olmadığın deyirdi. Yaxşı olmadığın. Bunu yalnız atan girdiyirdi də, düzdür. Bəs qonşular ki, tərifləyirdi? Hə, qonşular tərifləyirdi. Sonra necə olubsa gedib, heç getməyin də bilməm. Sənin neçə yaşın olub onda? 6 aylıq olmuşam. 6 aylıq olmuşsan. İndi tutaq ki, atan gilin dediyi doğru oldu, anan həqiqətən də səni atıbdı. Sən yenə bu fikirdə qalacaqsan. Belə deyim də, xoşqadım hanım. Evlat səhv eləyəndə valideyn bağışlayır. Biz niyə valideynimizin səhvini bağışlamayaq? Nənə niyə? Nənədən soruşmadın mı ki, nənə? Sən bəs? Demirdilər, xoşqədəm xanım. Heç nə demirdilər mənə. Mənim heç bir məlumatım yoxdur. Neçə yaşında ailə qurdun? 18. 18 yaş. Özün istəyib ailə qurmuşsan? Belə də istəmək demək olmaz. Necə? İstəmək demək olmaz. Yaxşı, bəs niyə qurdun ailə? Onsuz da zülümlər içərisində idin sən. Dedim, bəlkə ailə qursam, hər şey yaxşı olar. Yəni, canını qurtarma. Olmadı. Sənlə geçən günlərimin dəyərini bilmədim. Sən gittin ya yaşantımın bir anlamı qaldı. Birdən səndən hər kəs imtina eləsin. Bacı, dayı, hər kəs. Eləməzlər, çünki ola bil ki, mənim günahım yoxdur. Bütün xəbərlərə hazırsın. Ölüm xəbərdədir. Yox. Bircə olmasa. Olmasaydı sonumuz böyle. Mektup vardı orada. Adım. Eşidin beni şahin. Mantaçının və redaktorların diqqətindən yayılan bir şey vardı. Orada ən önəmli o xatırlatmada
Ananın 2010-cu ildə sən axtarama başqasının mail adresi ilə yazdığı məktub idi. Ki, kulminasiya nöqtəsi o idi. Ki, əziz xoşqədəm bacı, bilmirəm nə yazım sənə. Bir nəfər axtarıram, amma qorxuram, ora gələ bilmərəm. Məni öldürər qardaşım, çünki ailəmin heç bir üzvü mənim bir qızımın olduğunu bilmir. Amma bir ana ürəyi deyir ki, axtar qızını tap. Çünki elə hiss edirəm ki, mən tez köçəcəm bu dünyada. Bəli, dostlar, 2010-cu ildə başqasının mail adresindən yazılan bu məktub. Araşdırdıq həmən vaxt, yazmışıq. Cavab bu olubdur ki, o məndən xahiş eləmişdi bunu yazmağa. Sonra isə ayrıldım. Mən artıq onu görmürəm. Və onu heç axtarmayın da, O qədər qorxaq və məsum bir qadındır ki, gəlməyəcək çağırışınızı. Dağıtmayın ailəsini, bir həyatı var, toxunmayın. Bax, beləcə hər şey bitdi və dayan. Üstündən illər keçəndən sonra axtarılan o qız. Bizə müraciət etdi. Hətta o vaxt həyat yoldaşı da ona dəstək verildi. Bəli. Əmin sən axtarmağa dəyər o ailəni. Bəlkə əmilərin, bibilərindən daha da pis olacaqlar. İnanmıram pis olsunlar. İçimdə elə bir inanc yoxdur. Elə bir hiss yoxdur. Məsələn, dayı, xala. Məsələn, sən o xalanın və ya dayının yerinə... Çünki biləsən, ha, onlar... Anan tərəf çox böyük ailə olubdur. Qardaşlar, bacılar, ailə böyük olub. Məsələn, o xala və ya dayıların yerinə olsan, belə bir şeylə qarşılaşsan, axtararsan... Bəli, axtararam. Sənə xəbərim var. Amma o xəbəri vermədən öncə mən 5-ci gün tamaşaçılara bir söz vermişdim. İldırım Mahir qardaşlarımdan danışmışdım. Demişdim ki, mən bu axtarışla bağlı təhdid olunuram. Amma buna baxmayaraq, mən bunu efirə verəcəm. Qardaş da təhdiddən geri çəkilə bilər, bacı da geri çəkilə bilər, amma məni qorxudacaq heç bir şey yoxdur, əgər haqq və ədalət, dürüstlük varsa. Nədən qorxum ki, bir də kimisə ittiham etmir ki, kimisə öldürür. Və qeyd edeyim ki, bizim bütün danışıqlar hər zaman qeyd olunur. Yəni, telefon danışıqlarımız qeyd olunur. Cəbrailov Mahir Cəbrailoğlu, Cəbrailov İldırım Cəbrailoğlu. Litvada, Vilnius şəhərində daha doğrusu, itkin düşüblər. 1997 səhv etmirəmsə tarixi niyə yazmayıblar? Tarixi qeyd eləyin, itkin düşmə tarixini. Bu insanlar əslində birinci Mahir yoxa çıxır. Mahir çox zəngin olur.
qızıl alveri ilə 90-cı illərdə məşğul olmağın nə olduğunu o illərdə yaşayan insanlar bilir. Ki 90-cı illərdə topdan qızıl satışı ilə məşğul olan bir adamın nələri var? Gəlin, sujetin ilk hissəsini izləmədən öncə mən Mahir və Yıldırım qardaşlarından birini dəvət edirəm. Amma bəri başdan elan edim ki, dostlar, mən o qardaşı ilk dəfə tanıdım. Çünki mənə müraciət edən qardaş Akif idi, bacı Sədaqət idi. Bugün nə Sədaqət var, nə də Akif. Amma bu axtarışı dayandırma deyən qardaş studiyamızdadır. Buyurun. Əslində, mən məqsədin araşdırması ilə bağlı keçəcəydim mövzuya. Məqsəd və Çinarə ilə bağlı dayanıram. Çinarə ilə bağlı ona görə qalıram ki, bu məlumatı verim, çünki tamaşaçılar tez-tez mənə yazırlar. Dostlar, mən Çinarənin anasını və bacısı Aytəni Lənkəranda tapmadım. Bu həftə də orada araşdırma apardım. Məlum oldu ki, Çinarənin bacısı həyat yoldaşından ayrılıb Qəbələyərə gedib ikinci dəfə. Arzu da dövlətdən ayrılıb ikinci dəfə ailə qurub. Yəni, indi mən bu dəqiqə Arzu ilə Aytəni arayıram ki, onlarla birlikdə. Yəni, Çinarən məsələsinin belə uzanmasına səbəb Arzunun hal-hazırda bir insanla, deyəsən, iki uşaqlı dedilər, bir insanla yaşaması, nə olur, Jale xan gülmək tutarsız dediniz ki, yəni, o birisi idisə, Aytən isə çox gözəl bir ailəsi var idi, çox üzüldüm, çünki çox gözəl bir qaynanası var idi. Aytən, xatırlayırsınız da, Aytənin görüntülərini ver, o qədər möhtəşəm, o qədər gözəl bir ailə var idi ki, mən indi şok yaşadım onu eşidəndə ki, Aytən ayrılıb Qəbələdə ərə gedib. Halbuki mən çox ümid edirdim. Mən elə bildim ki, o bacısı Çinarəyə görə ayrılıbdı. Amma mən düşünürdüm ki, o Çinarəyə görə ayrılıb və Çinarənin axtarışı ilə bağlı. Çünki şok məlumatlar onda da vardı. Amma sonradan ana bir tərəfə dövlət, mənim ümidim artıq dövlətə qalır. Çünki Arzunun yaşadığı dövlət adlı şəxs görüntüləri verək də efirə. Dostlar, biz niyə dövlətin görüntülərini efirə vermirik? Deməli, dövlət söz vermişdi ki, hətta Arzu ilə birlikdə yaşamasam belə, Çinarə mənim qızımdır, mənim namusumdur, mən onu axtaracam. O arzudur. İndi deyir, ikinci dəfə ailə qurub. İndi Allah xoşbəxt eləsin. Heç bir qadına üçüncü dəfə dər. Hədə dövlətdən sonra ikincidir də. Ay Şahin, dövlətdən sonra də, yəni dövlət iki, bu da üç, yəni ikincidir. Yəni, bu da Aytəndir, gözəl gül kimi ailəsi var idi. Neysə, yəni dostlar, mənim dayanmamın səbəbi, mən ümid edirəm ki, Aytənin Qəbələli həyat yoldaşı onu bacısının axtarışına mani olmayacaq. Arzunun da indi bərabər yaşadığı insan bir ananın fəryadına mani olmayacaqdır. Gəlin onu gözləyək və keçək Ağdaşda ilk sujetimizə. O sujetdir ki, bu qardaş və bacı danışır. Qardaş və bacı danışır və bu arada mən qeyd edeyim ki, heç kəs heç kimsəni ittiham etmir. Sadəcə olaraq, Mahir kimdir, nəçidir, dostları, tanışları və yox olmasın. İzləyək.
Ağdaş rayonu Yenicə kəndi, Cəbrayılov Rafiq, Cəbrayılovlu. Qardaşım Mahir İldırım, Cəbrayılov Mahir, Cəbrayılov İldırım. Mahir böyük qardaşımdır, İldırım kiçik qardaşımdır. 1997-ci ildə bu qardaşım yoxa çıxıb, 2004-cü ildə də İldırım yoxa çıxıb. Bunlar yaşayıb Litvanın Vilnius şəhərində. Hər ikisi oranın vətəndaşı olub. Qardaşımın Türkiyə ilə əlaqəsi olub, gediş-gəliş o zaman. Bunun da orada bir dostu var idi. Həm qızıl işinə baxırlardı, Türkiyədən qızıl aparırlardı ora. Biz aldığımız məlumata görə Litvada, məsəl üçün, Vesna deyilən bir adam var. Bəlkə də ola bilər adını biraz səhv salar, amma mələ gəlir Vesnadır. Onun da bir 30 dənə, 2 dənə qızıl mağazası var Litvada. Bunlar aparıb qızıl verirlərmiş ona, vaxtaşırı. Amma ayda bir dəfə, iki dəfə pulunu alırmış. Axırıncı dəfə bu Türk ora qızıl aparanda deyiblər, biraz pulunu sonra verərik. Nisiyyə də olurmuş da, təbii ki. Axırıncı dəfə Türkün pulunu onlar atıb, verməyiblər. Türk ora gedəndə Türkün hətta ayağının altından silah da atıblar. Kim Türkü qorxuzmaqdan ötəri ki, Litvaya gəlməsin. Ondan sonra qardaşımın üstünə çeçənlər gəldi, Türkiyədən də deyəsən, səhv eləmirəmsə, kimsə gəlmişdi. Türk yeri qayıdıb, öz evinə qayıdıb Türk. Sonra qardaşımı günahlandırır ki, bu adam belədir, bəs bizi niyə tanış edirdiniz? Bu da deyirəm, mən nəvim, o normal bir insandır, qızıl mağazasında işləyir. Mən dedim ki, yanı dolanın da, işləyin. İndiyə kimdən içəri işləmişsiniz? Bir problem yox, indi problem olur, mən neyiniyim bu qədər vaxtda? Nəsə, bunlar belə problem olanda Litvada, qardaşım da qorxar, qorxusundan çıxıb gələr bura, Azərbaycana gəldi. Bakıda bunun dostu var idi, Fuad adlı bir insan. Hal-hazırda aldığım məlumata görə Moskva Sumda qızıl işinə baxır. Fuad bununla danışır, deyər ki, Mahir, mən o şeyi düzüb qoşmuşam, səndə heç bir şey yoxdur, gedək Litvaya. O Fuadla ikisi gedərlər ora. Ora gedəndə həmən o Vesna dediyim adam, qızılda işləyən adamın uşağının ad günü olur. Bu da qardaşım da dəvət edirlər ora, Fuadla ikisi gedirlər ad gününə. Ad günü gecə arası saat 10 olar, 11 olar, 12 olar. Bu qardaşıma zəng eləyər ki, Fuadı tut saxla, buraxma. Rus dilində danışar. Və danışdığı telefon da Kalinqradda Kudrəs deyilən bir adam var. Ən axırıncı adamda, yəni ki, o insandır ki, yəni o sərçə başı kəsmək, insanı başı kəsmək kimi bir şeydir. Elə bir adamın telefonuna zəng olanda bu məhəttəyə qalar ki, bu hara, bu hara. Bücə bilir ki, nəsə var. Qardaşım özünü çatdırar, həmən bunların yanına gedəndə, gedək görək ki, heç yoxdur. Nə Fuad var, nə qardaşım var. Elə odur, budur, heç bir xəbərimiz olmadı. Axtardıq, Litvaya getdim, Moskvaya getdim. Yəni, çox axtarmışıq. Bu, onun yanında sıxılırdı. Həmən o Kalinqraddakı adam qardaşımızın nömrəsini hardan alıb ona zəng edə bilər? Çünki Kalinqradda həmən o adam yoxdur ki, bu mənim ikinci qardaşım, onlar eyni haldadırlar. İkinci qardaşım biraz nərahat olub. Hansı ki, o zəng eləyiblər ki, ona ki, bəli, bəli, bax, buna zəng eləyiblər. Amma bu qardaşım, Mahir Ağaluş olub, böyük qardaşım Mahir. Mahir yaşına görə pis pul görmüşdü, onun öz pulu özünə düşmən oldu. Həqiqətən də öz pulunun özünə düşmən olma məsələsi. Pul var, xoşbəxtlik gətirir. Pul var, bədbəxtlik gətirir. Mahirə həqiqətən də öz pulu bədbəxtlik gətirib. İzləyə ikincisi. Mahir 97-ci ildə, İldırım isə 2004-də itkin düşüblər, hər ikisi də avqust ayının 13-də. Təsadüfən mən balaca qardaşımın, İldırımın yoldaşından əlaqəm var. O mənə pis oldu. Dedi ki, mən sənə bir söz deyim. Amma haradasa bir il, iki il danışıram, mənə elə bir söz demirdi. Dedi, mənim qardaşım, Alyonanın qardaşı, İldırımla, balaca qardaşımla bir yerdə yiyib içiblər, meşədə.
Mən deyir, oradan ayrılanı, İldırımı orada qoyub dostlarından, yəni ayrılıb gəlmişəm evə. Mən haradasa deyir, həmən o uşaqlardan birini tapmışam. Ona sual verdim ki, İldırım hanı? Mən İldırımı sizin yanınızda qoyub çıxmışam da, İldırımdan bir xəbər yoxdur. O da deyir ki, mən sənə 5 ildən sonra İldırım haqqında məlumat verə bilərəm. O 5 ildən də haradasa 4 ili keçib. Onu haradasa mənə təsəlli kimi belə bir dedi. Amma İldırım gedəndə, atam elə bir ki, 2003-də rəhmətə getdi. Atam rəhmətə ilinə gəldi İldırım. Dedi ki, mən gedirəm. Mən Mahiri tapmayana kimi Azərbaycana gəlməyəcəm. Yəni, əslində bu qardaşım da ikinci dəfə gedişi Mahirə görə oldu. Sadəcə o adamı gözləyirik ki, görə o bizə nə deyər. 1991-ci ildə Mahir kiçik uşağının kiçik toy eləyirdi. Bu da elə öz kəndimizə də qapıdı qapıda. Brilliant Dadaşova da toyun aparıcısı idi. Ondan sonra Rəhman aktyor idi, tamadalıq edirdi. İnsanlar qardaşımızı tanıyırmı? Bəli. Ola, mənim qardaşım hamısı tanıyırdı. Zöhrə Abdullayev Allah rəhmət eləsin, qardaşımdan çox qəşəng idi. Allah dünyasını rəhmət eləsin. Rəhmətli rejissor Ələsgər var idi. Bu Xumar xanımla necə münasibətdir? Antalya'dan Mahir ona oradan ev aldılar. 100% Mahir almışdı o evi də. Xumar xanımın yanı belə pul yadı yox idi. Yəni, o, Mahir Xumar, Xumar xanıma ev alıb apardı ora. Bəli, bəli, getdilər ora. 27. Anam da yazıb, cahil qadın idi da yazıb. Siz inanırsınız, xoş qədəm qadım. Mən Mahir itəndən sonra 5 il mən heç bir toya, xeyir işə getmədim. Mən əl qaldırıb oynamadım. Mən o böyük qardaşımın qızının toyunda atam rəhmətli gəldi ki, ana, oyna. Söz söhbət olur, deyirlər ki, oğlan tərəf razı deyil, deyə oynamırlar. Oyna, Mahir sağdır, Mahir sağdır. Mən onda qardaşımın qızının toyundan başladım. Oynayıram, indi də nəsə oynayıram, inanırsınız, gəlib otururam. Deyirəm ki, öl ay sədaqət, öl. Sən niyə qaldırıb oynayırsan? Sən iki dərək qıdaman qardaşını tüm. Yəni, mən sizdən istədiyim odur ki, qardaşlarımı qurban olun, mənə tapın. Qardaşlarıma demişəm, mən ölənə kimi
Mahirdən İldırımdan bir xəbər oldu, oldu. Olmasa mənim başdaşıma, Mahirdən İldırımın birini sağıma, birini soluma qoyur. Çünki Xoşqədəm xanım, biz başa düşməzdik qardaşlarım. Yox, qızım, yox. Yəni, mən öləndən sonra mən bu qardaşlarım unutulacaqdır. Mən onlar həyatda silinməsin deyə deyirəm ki, mənim qoy başdaşımda qardaşlarımın şəkil olsun. O qəbir sandığa gələnlər desin ki, ay balalar, Allah sizə rəhmət eləsin. Deməli dostlar, mən biraz öncə dedim, Novosibirskdə Məqsədin ölümü ilə bağlı araşdırmalarımız vardı, amma bu araşdırmanı daha öncə mən saldım, yəni çünki səbəb var. Əlimdə gördüyünüz bu məktub biraz öncə qardaş üçün gözyaşı tökən bacının məktubudur. Məktubda yazır, mən Məmmədova Sədaqət Cəbrayıl qızı, qardaşlarım Cəbrayılov Mahir Cəbrayılov İldırımın axtarışına görə Xoşqədəm xanıma müraciət etdim. Sujet çəkildi, indi isə axtarışdan imtina edirəm. Düzdür, qardaş? Bəli, bəli, düzdür. Sizcə niyə imtina edib? Mənim bacım bir 5 gün bundan qabaq gəlmişdi bura. Gəlmişdi ki, görüşə çıxsın. Bacıma təhdidlər oldu, mesajlar gəldi, zənglər gəldi. Hədələdilər. Dedilər ki, əgər verilişə çıxsan, çıxıb Mahiri axtarsan və ad çəksən, sizi, yəni, necə deyim, yəni, məhv eləyəcəm. Mən 30 ildir şirkət sahibiyəm. Mənim adını çəkmək istəmirəm, həmin xanımın. Sadəcə olaraq ona demək istəyirəm ki, o mesajların hamısını, bacıma atılan mesajları qulaq asmışam. Mən də qulaq asdım. Bəli. Hamısını qulaq asmışam, hamısında deyirsiniz ki, mən 30 il şirkət işlədirəm. Mənim, siz bilmirsiniz, yəni siz kimlə danışırsınız. Mənim Bakılı qızam, mənim Bakıda güclü adamlarım var. Bəzi-bəzi orqanların adını çəkdi, qurumların adını çəkdi. Və dedi ki, və orada deyir ki, mənim qohumlarım, bacıoğlu, nə bilim, can güdənlər, nə bilim, sizi məhv eləyərəm, süründürəcəm sizi məhkəmələrdə, mənim adamlarım çoxdur. Halbuki siz heç bir kəlmə danışmamışsınız. Bəli, bəli, heç bir. Bacım sadəcə olaraq demişik ki, qardaşımızın dostu, qardaşımızın tanışlarından. Bəli, bəli. Bir sadəcə axtarışa çıxanda, bəli, mən onu deyim, bir axtarışa çıxanda, dostlar, biz birdən-birə getmirik. Bunun dostu, tanışı dəfələrlə sən axtaramdakı axtarışları izləmişsiniz. Məsələn, burada adları çəkilən onlarla adam var. Mahir çox pullu və imkanlı bir insan olur. 90-cı illərdə bu böyük pullara sahib olmaq da hər insanın işi deyildi və bunun tanıdığı bir çox tanınmış insanlar olur. Onlardan biri də, yəni Allah rəhmət eləsin, Zöhrə xanım Abdullayeva, yəni məsələn o görüntülər var, görüntünü bir verək. Ekrana verək, bayaq ki, görüntülər var idi. Yəni, yüzə Ələsgər, o da dünyada yoxdur, aktyor. Yəni, mən baxdım, Ələkbər, üzr istəyirəm. O da indi həyatda yoxdur, Allah rəhmət eləsin. Məsələn, Xumar xanımdır, ən yaxın dostlarımdandır. Amma indi bu o demək deyil ki, kimsə bilir ki, Mahir hardadır. Bu axtarışdır, bu axtarışda həmən dönəmləri xatırlamaq, həmən dönəmlərlə bağlı bu araşdırmada ailəyə, bizə kömək eləmək. Çünki Mahir elə belə insan olmuyub. Mahirin yanında bir çox, yəni Fuad müəllim, bax, oğlandı, Fuad müəllim. Fuad, hə, bəli. Fuad, orada qızıl alveri ilə məşğul olan. Bəli, bəli. Geçək sözü var, soğan yeməmişsənsə, niyə mədən göynüyür? Yəni, durduq yerdən məncə heç kim belə narahat olmaz. Yəni, məsələn, o toyda bir çox tanınmış sənət adamlar var. Bu toy Ağdaş dolu, belə mi? Bu Bakıda, Bakıda. Bu Bakıda olub. Bu toyda sənət adamlarından kimlər vardı?
rəhmətli Zöhrə xanım idi. Brilliant Dadaşova dedi. Adı yadından çıxdı. Rəhman Rəhbəli, Rəhman müəllim. Aktyor, aha. Bəli. Bir də Ələkbər var idi, yadında qalan çox idi, aha. Onlar yadında qalanlardı. Bu Brilliant xanımdır deyəsən. Bu Brilliant xanımdır deyəsən. Dadaşova, hə? Brilliant xanım qardaşımın İldırımın toyunda idi deyəsən, ya o biri qardaşın. Kiçik toyunda, Mahirin oğlunun kiçik toyunda, o Ağdaşda olub. Hə, o Ağdaşdakı toya. Aha. Kiçik toyda olub. Bəli, kiçik toyda olub. Brilliant xanım kiçik toyda olubdu Ağdaşda. Demək, kiçik toyuna Ağdaşa Brilliant Dadaşovanı aparan adam imkanlı bir insan olur. Bəli, əlbəttə ki, bu həmən dönəmlər. Bax, həmən dönəmdir, bu da Zöhrə xanımdır. Böyük bir sənətkarı da əgər ora aparıbsa, bu elə belə deyil ki. Bəli, bəli. Bu Zöhrə Abdullayevadır, bax, burada rəqs eləyən. Aha. Deməli, yəni indi yəni Brilliant Dadaşova kimi böyük bir sənətkarı ora toya dəvət etmək, aparmaq... Həm də kiçik toya, bunun özü də böyük bir şeydir. Yəni, bu o deməkdir ki, bu adam həqiqətən də güclü bir insan olub. Bəli. O, Xumar xanımdır, hə, səhv eləmirəmsə. Xumar xanım da Kukla Teatrında işləyib də daha bəli, öncə. Bəli, bəli, bəli. Rəhman Rəhmanovdan, bəli, bəli. Sonra Ələkbər. Ələkbər. Yadında qalan var. Xumar xanım ora necə? Tamam, indi orada Zöhrə xanımdır, Brilliant xanımdır, bunlar sənətçidir. Hamı toyuna, tədbirinə çağıra bilər, onlar da gedə bilər. Bəs Xumar xanımı necə çağırmışlar? Xumar xanımı onu bilmirəm, mən yaşım 17-18 yaşım olub vaxtı. Mən kətdə Ağdaşı toyundan tanıdım. Aparıcı çağırmışdılar, aparıcılıq eləyirdi. Yəni, yox, yaxın onu bilmirəm, sadəcə qonaq kimi gəlmişdi. Yox, toyun kasetinə baxanda orada aparıcılıq eləyirdimi, yoxsa yox? Xumar xanım? Bəli. Yox, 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 heç yox. Ancaq qonaq kimi gəlmişdim. Yəni ailəvi yaxın ailəvi, dostumuz uydu. Bəli, ailəvi dostumuz olub. Bəli, yoldaşımla gəlmişdim. Aha. Bəli, ailəvi dostumuz olub, yoldaşım gəlmişdim. Bacım da ona bəli. Çox yaxın olduğuna görə həmişə Mahir Xumardan yaxın danışırdı. Həmişə görmüşük bir yerdə. Bacım da ona görə neçə dəfə zəng elib Xumar xanıma. Bildirib ki, yəni Mahir, yəni itmişəm. Bu Mahirdir də, hə? Bəli, bəli. Deyirdi ki, bizə kömək elə də, yəni sadəcə bizim fikrimiz onun adını çəkmək. Biz demirik ki, o qatildir. Yəni, mən bir olaraq... dəqiqə deyənim, bacınızı bəli. Xumar xanım mı təhdid edibdir? Mən... Bəli, bəli, bəli. Aaa, bəli, bəli. Və qeyd edeyim ki, yaxşı, Mahir bəli. Nə işlə məşğul uydu? Mahir o vaxtlarım elə qızıl alırdı, satırdı. Mən özüm də orada olmuşam. Optoboy vaxtı Rusiyadan, Vilnusdan özür istəyirəm, harasa başqa-başqa şəhərlərə qızıl aparırdılar. Aha. Yəni 3 kilo, 5 kilo, 10 kilo, nəsə belə bu işlə məşğul edilər. 10 kilo. Hətta mənim qardaşım Mahir, yəni bilinir bu, tapmaq olar. 2 dəfə Qarabağa çıxıb televizorda, Şəmkirdə Əlifxan var, Əlifxan qəbirstanlığı da elə bastırıb, Əlifxan rəhmətə gedib. Amma onunla ikisi bir yerdə böyük bir pul yardım eliblər Qarabağa. Aha, yardım elədilər. Bəli, bəli, eliblər həmişə. Yəni Mahir elə bir insan olub ki, dostuna ad günündə maşın hədiyə eləyirdi. Yəni, o elə bir insan olub. Məsələn, mən bir dənə, deyəsən, kiçik toydu, orada diplomatla pul gəlir insanların başına tökmək üçün bəli. Dollarlardan gedir, ha, söhbət. Bəli, bəli, bəli. O kimin kiçik toydu, Mahirin uşağının yoxsa? Xumar xanımın oğlunun kiçik toydu. Aaa, Xumar xanımın bəli. Oğlunun kiçik toydu. Bəli, aha. Bəli, Xumar xanım da orada olur, həmən oradan gələr. Orada da, orada görsənir, o kadrda var. Yəni, ancaq bir 20-25 nəfər, 30 nəfər ruslardır, nə bilim də, oradan gələn hamısı bir oturdular. Çünki elə həmən o, onda məclisin asaqqalı Mahir olub. Aha, və o diplomatdakı pul hamısı insanlar... Bəli, bəli, həmən o toyda da o diplomatda pul hamısı... Valla, adamın pulu başına bəli olub. Qısa bir aradan sonra mənim üçün çox maraqlıdır. Məşhur insanlardan da Mahiri tanıyanlar, xatırlayanlar, bilənlər... 050-501-01-47-yə zəng edin. Hamının tanıdığı, böyük hörmət sahibi olan milyonlar sahibi Mahir birdən-birə yoxa çıxır. Necə, nətər eşitdikləriniz dəhşətdir. Belə bir yoxa çıxma yoxdur. Onu kim aldadıb Vilnusa aparır və Vilnusda Mahir toydan necə uğurlanır?